Arın Tabagani ve silsileseler. Nuhu Rişi Azerbaycan'da yani görmemiş tabaka. Milyarderler, milyarlar kazananlar. Onların emelli başı sırmalı olmaya salsalar, Azerbaycan bütün aileleri yağbal içinde yaşıyor. Servetler onlardadır. Əgər Harun təbəqəni sıxışdırsalar, xalq yağbal içində yaşayar. Bütün sərvətlər məmurlardadır. Bu fikirləri Kanal 13-ə müsahibəsi zaman publisist Firuz Haşmov bildirib. Məmur balalarının bir dəfə restoranda xərclədiyi pulla 5 ailənin bir ay normal yaşayışını təmin etmək olar. İqtidar tədbirlər görüb Harun məmurları yerində oturtmalıdır deyə o əlavə edib. Harun təbəqəni silsiləsələr. Nuhu Rişi Azerbaycan'da yani görmemiş tabaka. Milyarderler, milyarlar kazananlar. Onların emelli başı sırmalı olmaya salsalar, Azerbaycan bütün aileleri yağbal içinde yaşıyor. Servetler onlardadır. İnsan ne kadar billet içer. İnsan ne kadar harici banklara pul ötüler. Onların çoğunun balalarının bir gecede restoranda koyduğu harcına beş baş aileni bir ay yağbal içinde saklamak olur. Çok alasandır. Onlar da özgür diyor. Fikir verirsin mi? Bak, yani bir şey danışaq. Bizim Sovet hükümeti dövründə Azerbaycan'ın küçələrində, magazinlərində belə sərbəst var idi. Biz görmüşsünüz belə şeyi. Bir kilo pomidor almaq üçün burada mı ya pazarda gezilir, ya taza pazarda. Hər yer açıb taşır. Belə sərbəst olan torpaqda çalışıb olmamalıdır. Belə sərbəst olan torpaqda neyinin sözü olmamalıdır. Bunların ne kadar çok harcandı. Sadece iktidar, emelli başı, radikal tedbirler görmedi. Harunları yerinde oturtmalıydı. O da oturtmur. O da oturtmur. Ya da adil bir tebegenin adamlarının toyhanalarına girin bakın. Bunlar normal toydu. Stolların üstünde bir dünyanın türlü öğleleri tökülüp. Her şey. Yiyip, çir, hamı tıkıyır, hamı dem, hamı açılıp tükür. O kadar servetle yine derim, bir toyun serveti endişe başı kasıb ailesini saklama olar. Her şey elbe olar. Biz eləmirik. Neye eləbilmən qanmıram. Müharibə vəziyyəsində olan ölkədə elə harunluq nonsensdir, absurddir, olmamalıdır. İndi gəlsin ki, bunu cəmiyyət eləmək, cəmiyyətdir ki, ideoloji cəhətdən şişəsdir. Bu iqtidarın ideoloji cəhəzi şəxsi heç ne eləmirdir istəmirdir. Çünkü bu kimlerin elindedir? Həmin harunların törəmələrinin elində.